Fidanlık mahallesinde Binevler noktanın arkasında bir bina göçmüş. Türkiye'de baş veren zelzelede ölenler barədə ilkin məlumatlar daxil olur. APA'nın Hürriyete istinadla haberine göre Osmaniye'de 34 bina dağılıb. Azı 5 nəfər həlak olub. Şanlıurfa'da ölenlerin sayı 10'u keçib. Adana valisi 11 mertəbəli binanın uçması nəticəsində ölen ve yaralananların olacağını bildirib. Çukurova'da 3 bina tamamıyla dağılıb. Səhiyyə Naziri Fəxrəddin Qoca xilas edicilərin yaralıları dağıntılar altından çıxardıqlarını bildirib.